Gəncədə bıçaqlanma hadisəsi baş verib. Ölkə TV-nin məlumatına görə hadisə Köhnə Yevlax avtovağzalının yaxınlığında qeydə alınıb. 1981-ci il təvəllüdlü Emin Quliyev döş qəfəsinin bıçaq xəsarəti ilə xəstəxanaya yerləşdirilib. Dərhal xəstə əməliyyat olunub. İlkin məlumata görə hadisəyə səbəb qardaşlar arasındakı mübahisə olub. Faktla bağlı araşdırma aparılır. Bakıda 2 nəfərin xəsarət alması ilə nəticələnən yanğın hadisəsi olub. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə, Xəzər rayonunda ümumi sahəsi 600 kvadrat metr olan 3 mərtəbəli evin 1-ci mərtəbəsinin yanar konstruksiyaları 200 kvadrat metr sahədə yanıb. Yanğın zamanı ev sahibi və onun həyat yoldaşı müxtəlif xəsarətlərlə yanğın söndürənlər tərəfindən aidiyyatı üzrə təhvil verilib. Evin qalan hissəsi yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.